Və hesab edirəm ki, Heydər Əliyevin bununla bağlı çoxsaylı məqalələr yazılıb, çoxsaylı filmlər çəkilib. Heydər Əliyevin bir dənə faktı göstərin ki, kommunizmə xidmət eləyib. Bəli, Mir Cəfər Bağırov səmimi qəlbdən kommunizmə xidmət eləyib. Bu xalqın ziyalarını tırtılın qabağına verib. Sovet tanklarının tırtılın qabağına verib. Mir Cəfər Bağırov bu xalqın qarşısında ən ağır cəzalara, ən ağır cinayətlərə məhkum edilməyə layiqdir. Bu xalq heç vaxt Mir Cəfər Bağırovu bağışlamayacaq. Çünki Azərbaycan ziyalarını qurban eləyən bir, birinci katibinə Heydər Əliyevi səhv salmayın. Heydər Əliyev Azərbaycan xalqının bir çox bəlalardan xilas eləyib. Erməni terrorizmdən xilas eləyib. Və 94-cü ildə Horadiz əməliyyatı ilə Füzuli və Ağdam şəhərlərini işğaldan azad eləyib. Naxçıvanı blokadadan xilas eləyib. Tarixə ümid körpüsü kimi daxil olan bir müqaviləni imzalayıb. Siz nə hüquqla deyirsiniz ki, kommunizmə xidmət eləyib? Bu ağ yalandır. Bir insanın birinci katib olması hələ o əsas vermir ki, o adam kommunizmə xidmət eləyib, ya yox. Vəli Axundovdan və Şixəli Qurbanov nümunəsindən yaxşı bilirik ki, artıq SSR-nin çöküşü prosesi sürətlənirdi. Bütün müttəfiq respublikalar 70 il totalitar rejimdə yaşaya bilməzdilər. Və onlar azadlığı, müstəqilliyi istəyəcəkdilər. Əlbəttə, Heydər Əliyev istəyəcəkdir. Heydər Əliyev də müstəqilliyi istəyəcəkdir. Və 91-ci il martında parlament qarşısında bunu açıq ifadə eləmişdi. Heydər Əliyev bütün çıxışlarında Azərbaycan xalqının müstəqilliyi və dövlətin müstəqilliyinin möhkəmlənməsi əsas yer tutub. Ona görə bu cür Sovet hökumətinə qulluq eləmiş, Sovet imperiyasına qulluq eləmiş, Rusiya imperiyasına qulluq eləmiş insanların Heydər Əliyev haqqında danışmağın heç bir mənəvi haqları yoxdur. Heydər Əliyevin dövründə 98-ci ildə birinci gənclər forumu keçirildi. Azərbaycan gəncinə ən yüksək şəraitdə imkan yaradıldı. Və cənab prezident İlham Əliyevin dəstəyi ilə Azərbaycan gənclərinin müxtəlif yerlərdə könüllülər hərəkatının öncüsü oldu. Ona görə də mən bu cür fikirləri ilə, bu cür ziddiyyətli fikirlər səsləndirən hörmətli səfirimizə onun fikirlərini çatdırmaq istəyirəm ki, biraz danışıqlarınıza, fikirlərinizə diqqətli olasınız. Bu ölkənin tarixini də, mədəniyyətini də, keçmişini də bilənlər var. Bu ölkədə Məhəmməd Əmir Rəsulzadəyə, Həbifəz Elçi bəyə, Heydər Əliyevə böhtanlar atan insanlar bu xalqın qarşısında ən ağır cəzalarını alacaqlar. Və bunun yolu da təbii ki, hüquqdur. Və qanun qarşısında, hüquq qarşısında hamını cavab verəcəksiniz. Məhəmməd Əmir Rəsulzadəyə etdiyiniz iftiralarla, Həbifəz Elçi bəyə etdiyiniz iftiralarla, Heydər Əliyevə etdiyiniz iftiralarla qanun qarşısında cavab verəcəksiniz. Və elə hesab etməyin ki, Azərbaycan gənci bu üç tarixi şəxsiyyəti unudub. Qətiyyən unutmayıb. Və bu xalq milyonlarla insanlar Məhəmməd Əmir Rəsulzadəni hər il ziyarət edirlər. Hər il Əbifəz Elçibəyin məzarını ziyarət edirlər. Hər il yekdikliklə Heydər Əliyevi ziyarət edirlər. Bu xalq Heydər Əliyevin kim olduğunu, Məhəmməd Əmir Rəsulzadənin kim olduğunu, Əbifəz Elçibəyin kim olduğunu yaxşı bilir. Bu xalqı aldada bilməzsiniz. Sovet dövründə olduğu kimi siz şəxsiyyətə pərəstiş adı altında bu ölkəyə yaltaqlığı, bu ölkəyə qara gürültçülüğü, bu ölkəyə heç bir halda siyasi məhbus oyunları ilə, siyasi məhbus problemləri ilə Azərbaycan cəmiyyətini Avropaya inteqrasiyasının heç bir halda qarşısını ala bilməyəcəksiniz. Və bütün mənalarda mən burdan qeyd etmək istəyirəm ki, Azərbaycanda yaltaqlığı, məddaqlığı, qara gürültçülüğü yayan insanlara demək istəyirəm ki, Azərbaycan gənci hər zaman sizin qarşınızda dayanıb, sizə tutarlı cavablarını verəcəklər. Qanun qarşısında cavab verəcəksiniz. Heydər Əliyev etdiyiniz böhtanlarınızda da, Məhəmməd Əmir Rəsulzadə etdiyiniz böhtanlarınızda da, Əbifəz Elçi bəy etdiyiniz böhtanlarınızda da layiqli cavablarını alacaqsınız. Ona görə ki, Məhəmməd Əmir Rəsulzadə yoxdan bir bayraq,
ideal bir rəmz yarattı. Əbülfəz Elçivə bu ölkəyə demokratiyanı gətirdi. Heydər Əliyev bu ölkəni xilas etdi. Bu ölkəni vətəndaş müharibəsindən xilas elədi. Bu ölkəni qurdu. Ona görə də siz bu insanların tarixi missiyasını, vətən qarşısında, dövlət qarşısında xidmətlərini heç vaxt tariximizdən silə bilməyəcəksiniz. Bizim ürək ağrısı ilə qeyd etmək istəyirik ki, bizim Arazın o tayında, Dəmir Qapı Dərbəndimizdə, İrəvan mahalımızda, Göyçə mahalımızda və Xankəndimizdə, Xocalımızda, Ağdərəmizdə, Laçınımızda Azərbaycanın üç rəngli bayrağı gec-tez dalğalanacaq. Nə Rus şovinizmi, nə Fars şovinizmi bizi bir yoldan döndərə bilməz. Və ayağınıza dəng alın. Və lütfən ölkəmizin maraqlarına, dövlətimizin maraqlarından çıxış eləyin. Bizə lazım deyil kommunizm ideologiyası. Kommunizm ideologiyası Azərbaycanı 28 apreli gətirdi. Kommunizm ideologiyası Azərbaycanın müstəqilliyinin məhrumiyyəti gətirdi. Və qondarma Dağlıq Qarabağ problemini gətirdi. Kommunizm ideologiyası 37-ci repressiyasını gətirdi. Kommunizm ideologiyası bugün də Azərbaycanda həbs olunmuş icra başçılarının rüşvətxorluğu, korrupsiyanı gətirdi. Kommunizm ideologiyası Azərbaycanda siyasi məhbus problemini gətirdi. Bəsdirin bu oyunları qurdunuz, bəsdir bu xalqı aldatdınız, bəs ki bu xalqı Rus şovinizminə, Rus imperializminə qurban etdiniz. Bu ölkənin demokratik dəyərləri ilə oynadınız. Bu xalq 1992-ci ildən demokratik yolla öz yolunu, öz layiqli liderini, öz layiqli prezidentini seçmək hüququna nail olub. Və bu xalq 95-ci ildə öz parlamentini seçmək hüququna nail olub. Bu xalq 95-ci ildə öz konstitusiyasına qovuşub. Artıq bu xalqdan nə istəyirsiniz? Bu xalqı niyə əzirsiniz? Bu xalqı niyə aldadırsınız? Və mən hesab edirəm ki, xalqın iradəsi ilə seçilmiş bir millət vəkilisizsə, 3 dənə millət vəkili olmuşsunuzsa, bu xalqın maraqlarına, bu dövlətin maraqlarından çıxış eləyin. Bəsdir bu xalqın öndərlərinə böhtanlar attınız. Bu xalqı, bu öndərlərimizi xalqımızın gözündən saldınız. Nədir kommunizmlə danışırsınız? Nədir Heydər Əliyevə qarşı etdiyiniz böhtanlar? Yaraşar mı sizə? Yaraşar mı səfirə? Səfirə yaraşar mı bu cür sözlər? Və mən hesab edirəm ki, bu cür məsuliyyətsiz fikirlərlə bu xalqı aldada bilməzsiniz. Və biz milli fədaliyyə hərəkatıyıq. Biz heç nədən qorxmuruq. Biz bu xalqın, bu dövlətin maraqlarından çıxış eləyən, bu ölkənin müstəqilliyini tərəfdarı olan, bu dövlətin ərazi bütövlüyündən yana olan bir təşkilatıq. Nə hesab edirsiniz bizi? Biz heç kimi müstəmləkəsi olmamışıq, nə Rus şovinizminə, nə Fars şovinizminə, nə İngilis emperializminə boyun əyəcək qədər biz koloniya deyilik. Bu xalq 91-ci ilin 18 oktyabrından müstəqilliyini elan etmiş bir respublikadır. Bu xalq 92-ci ildən öz prezidentini seçmək hüququna nail olmuş bir xalqdır. Nə istəyirsiniz bu xalqdan? Bu xalqda nə alıb verəcəyiniz var? Bəsdir xalqı aldatdınız, bəsdir xalqı yalan danışdınız, bəsdir məttaqlıq elədiniz, bəsdir qaragülüxçülük elədiniz. Müxalifət o biri yandan və digər tərəfdən rüşvətxor həbs olunmuş icra başçıları bir yandan. Ona görə də hamımız cənab prezidentin ətrafında sıx birləşməliyik və yalnız və yalnız bu ölkəni yalnız prezidentimiz xilas edəcək. Xankəndidə, Xocalıdan, Ağdərədən, Laçından, Rus və Fars şovinizmindən, erməni terrorundan xilas edəcək. Ona görə də biz 27 sentyabrdan başlanan müharibənin qalib ölkəsi olaraq bu cür sözlərə ehtiyacı yoxdur. Heydər Əliyevin bir dənə faktını göstərin ki, kommunizmə xidmət eləyib. Kommunizmə xidmət eləyən adam Azərbaycanın repressiya hədəfində olan Bəxtiyar Vahabzadəni, Ziya Binyadovu sevə bilərdimi? Sual verirəm sizə. Ona görə də Elmira xanıma mən buradan müraciət edirəm ki, bəsdir bu xalqı aldatdınız. Heydər Əliyev bu ölkənin qurucusudur, bu ölkənin öndəridir. Elə ona görə ki, Azərbaycanı vətəndaş müharibəsindən xilas elədiyi üçün. Vəssalam, bunu deyə bilərdiniz. Və ona görə də
Zəhmət olmasa biraz tarixi ekskursiya eləyin. Onun həyatını öyrənin, yaradıcılığını öyrənin, ondan sonra danışın. Və mən bir daha qeyd etmək istəyirəm ki, bu ciddi xəbərdarlıqdır. Və zəhmət olmasa biraz üslubunuza, danışığınıza fikir verin. Siz prezidentimiz tərəfindən etimad göstərilən bir səfirsiniz. Bu etimadnaməni qırmayın. Bu etimadı gözdən salmayın. Sizə böyük bir məsuliyyət qoyub. Bu məsuliyyəti üzərinizdən atmayın. Və ölkəmizin, dövlətimizin maraqlarına çıxış edin. Və biz kommunizm terrorundan 70 il xilas eləyən ulu öndərimizi göz bəbəyi kimi qorumalıyıq. Onlar bu ölkəni qurmuş, bu ölkəyə müstəqillik gətirmiş insanlardır. İstər Əbülfəz İlçi bəy olsun, istər Məhəmməd Əmir Əsuzadə olsun, istər Heydər Əliyev olsun. Bu ölkənin qurucularıdır. Bu ölkənin qurucuları dövlət səviyyəsində qorunur və dövlət səviyyəsində göz bəbəyi kimi qorunur və heç kəsin cürəti yoxdur ki, bu üç tarix şəxsiyyəti təhqir eləsin. Bu üç tarix şəxsiyyəti təhqir eləyən bu ölkəyə xəyanət etmiş, bu ölkəyə düşmən kəsilən insanlardır. Bu ölkənin müstəqilliyinə qarşı olan insanlardır. Bu qədər bəsit. Heç kimin cürəti yoxdur ki, heç kimin hüququ yoxdur ki, bu üç tarix şəxsiyyətə hər hansı bir qərəzli mövqədən çıxış eləsin. Mənim deyəcəyim bu qədər. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun.